İşğaldan azad edilən ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həll edilməsi üçün yaradılan əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin enerji təminatı məsələləri işçi qrupunun növbəti iclası keçirilib. İclasda Şuşa şəhərində strateji obyektlərin elektrik enerjisi ilə təminatı və istilik təchizatı ilə bağlı görülən işlərə dair müzakirələr aparılıb. Şəhərdə tikinti prosesi davam etdirilən elektrik yarımstansiyaları, elektrik xətləri və istilik qazanxanaları ilə bağlı məlumatlar diqqətə çatdırılıb. İşğaldan azad edilmiş Cəbrayıl rayonu ərazisindəki ümumi gücləri müvafiq olaraq 200 megavat və 80 megavat olacaq Xudafərin və Qız Qalası su elektrik stansiyalarının tikintisi ilə bağlı görülən işlər nəzərdən keçirilib. Qeyd edilən ərazilərdə qaz paylama infrastrukturunun yaradılması, qaz təsərrüfatı, obyektlərin inventarlaşdırılması, balansa götürülməsi və mövcud infrastrukturun mühafizəsi barədə fikir mübadiləsi aparılıb.